Salamlar hər birinizə gənclər. Bu günlər sizinlə artıq növbəti mövzumuz olan alqoritmlər mövzusuna baxırıq. Demək olar ki, imtahana son 12 gün qalıb. Son 12 gündə alqoritmdən nələrə baxmalıyıq? Alqoritmdən ya nəzəri sual düşür, ya da deməli diaqramlar, psevdokod, blok sxem vasitəsilə qəbula suallar düşmüş olur. Ya nəzəri, ya da qeyd etdiyim kimi blok sxem vasitəsilə alqoritmə suallar düşür. Bəs alqoritm özü nədir? Alqoritm qeyd edə bilərəm ki, alqoritm bizdə ilk olaraq qeyd etmişdik ki, informatika 3 bölmədən ibarət idi. Hardware, brainware və software. Hardware hissəsini keçdik, qurğulardan bəhs edilirdi, aparat qurğular, onların qarşılıqlı əlaqələnməsi. Alqoritmik təminat isə brainware hissəsini öyrənmiş olacaqdır. Ümumiyyətlə, alqoritmik təminat, alqoritm özü nədir? Alqoritm bir plan, ardıcıllıq, qayda, qanun, mərhələ deməkdir. Al-Xarəzmin adı ilə bağlıdır. İlk dəfə olaraq Al-Xarəzm tərəfindən işlədildiyinə görə alqoritmin adı elə oradan gəlir. Alqoritmin konkret olaraq bir tərifi yoxdur. Qeyd etdiyimiz kimi müəyyən bir ardıcıllıq, plan, qayda, qanunu izah etmiş olur. Alqoritmin müəyyən bir xassələri, növləri və təsvir formaları vardır. Ümumiyyətlə, alqoritmin təsvir formalarına və yaxud da xassələrinə keçməmişdən əvvəl məsələnin həll mərhələsi var. Məsələ qoyularkən, kompüterdə həll edilərkən həll mərhələsi var. Qəbulat dəfələrlə düşüb, biri deyir, məsələnin həll mərhələsinə aid olanları seçin, məsələnin həll mərhələsinə aid olmayanları seçin. Bu tipli suallar düşür. İlk olaraq məsələni həll edərkən kompüterdə bir məsələmiz olmalıdır. İlkin olaraq nə edirik? Məsələni qoyuruq. Məsələnin qoyuluşu. Birinci məsələnin qoyuluşunu qeyd edirik. Daha sonra məsələni qoyduq. Məsələni qoyandan sonra nə edirik? Bir məsələyə baxırıq ki, bu məsələ nədir? Məsələni analiz etməliyik ki, nə məsələdir, ona uyğun olaraq alqoritm qururuq da. Deməli, daha sonra gəlirik, məsələni analiz edirik ki, bu hansı tip məsələyə aiddir? Məsələnin analizi, Daha sonra analizi və tədqiqi. Analizini qeyd edəndən sonra, daha sonra baxıram ki, həmin bu məsələni bildim, tipini bildim. Məsələnin tipini biləndən sonra bilirəm ki, həmin məsələyə uyğun hansı alqoritmi qura bilərəm. Qeyd edirəm elə həll alqoritminin qurulması. Deməli, nə etdik? Məsələni qoyduq, məsələni analiz və tədqiq etdik. Həll alqoritmini qurduq və yaxud da həll alqoritminin yaradılması. Həll alqoritmini yaratdım. Deməli, alqoritmi yaradandan sonra nə edirik? Alqoritm əsasında proqram qururuq da. Məsəl üçün, Python proqramlaşdırma deyim. Python proqramlaşdırma dilində alqoritmi qururuq, daha sonra proqrama tətbiq etmiş oluruq. İndi burada da eyni qaydada alqoritmi yaradandan sonra proqramı qururuq. İlkin proqramın qurulması. Daha sonra proqramı qurandan sonra nə edirəm? Proqramı yoxlayıram da. Yəni, proqramın testlənməsi, sazlanması. Proqramın testlənməsi və yaxud da sazlanması qeyd edirəm. Proqramı sazlayandan sonra da nəticəni verir də bizə. Nəticənin təhlili, sonda da nəticənin təhlili. Yəni, qəbula haradasa qəbul suallarını çıxartmışam, indi işləyəndə də baxacaq. Qəbula bu sualdan düşüb. Biri, məsələn, həll alqoritminə aid olanı, birində təhlili və yaxud da aid olmayan. Deməli, məsələnin həll mərhələsinin ardıcıllığını yadımızda saxlayırıq. Uyğunluq olaraq düşə bilər və yaxud da qapalı sual olaraq düşə bilər ki, hansılar aiddir, hansılar aid deyil. Amma daha çox uyğunluq açıq sual olaraq düşür. Deməli, ilk olaraq məsələni qoyduq, analiz və tədqiq etdik. Sonra məsələni bildim ki, hansı tipə aiddir, ondan sonra alqoritmi qura bilərəm də. Alqoritmdən sonra bilirik də bizdə əməliyyat sistemləri yaranıb. Məsəl üçün, nəsillərə gedəndə. Bəli, alqoritmi qurandan sonra proqramı qururuq. Sonra proqram olmalıdır ki, proqramı sazlayaq. Sonda isə nəticələri yoxlamış oluruq. Bu oldu alqoritmin kompüterdə məsələnin qoyuluşu, qurulması. Sonra alqoritmdən baxırıq ki, ya bir nəzəri sual düşür, ya da qeyd etdiyim kimi biri hesablama ilə bağlı düşür. İndi nəzəri suallar hansılar düşə bilər? Alqoritmin xassələri var, növləri var, təsvir formaları var. Alqoritmin hansı xassələri var? Bu arada, məsəl üçün, informatikanın da xassələri var idi. Qarışıq verə bilər ki, məsəl üçün, alqoritmin xassələrinə uyğun olmayan, məsəl üçün, tamlıq, adekvatlıq, obyektivlik kimi xassələr verə bilər ki, onlar informatikanın öz xassələrinə aid idi. Baxıram, alqoritmin hansı xassələri var? Müəyyənlik, determinitlik. Bu nə deməkdir? Alqoritmin hər bir addımı adından da göründüyü kimi nə olmalıdır? Müəyyən, determinit olmalıdır. Yəni, bir qiymətli olmalıdır. Deməli, dedik ki, determinitlik desə, həmçinin müəyyənlik xassəsini soruşur. Hər bir addımı müəyyən, bir qiymətli olmalıdır. Bu müəyyənlik xassəsidir.
Daha sonra diskretlik. Diskret əslində kəsilən deməkdir. İnformatikada təsvir formalarında da demişdik ki, diskretlik xassəsi var idi. Diskretlik xassəsi nə deməkdir? Kəsilənlik nə deməkdir? Məsəl üçün, burada nəticəviliklə bəzən qarışdırırlar. Deməli, diskretlik addımın diskret, kəsilən olmasıdır. Yəni, bir addım bitir, digəri başlayır. Alqoritm bilirik ki, addımlardan ibarətdir. Diskretlik də odur. Biri bitməlidir ki, digəri başlasın. Yəni, biri bitmədən digəri başlaya bilməz. Yəni, sonlu addımlardan ibarət olmasını soruşsa, diskretlik xassəsidir. Kütləvilik xassəsi isə qeyd edək ki, iki mənada başa düşülə bilər. Yəni, birinci mənasını qeyd edə bilərəm ki, alqoritm yazıram. Yazdığım alqoritm hamı tərəfindən, bütün kütlə tərəfindən başa düşülür. Yəni, kütləvilik xassəsini iki cür başa düşmək olar. Bir məsələ yazırıq, həmin məsələ hamı tərəfindən başa düşülmüş olur və yaxud da bir sinifin bütün məsələlərinə aid etmiş olur, belə qeyd edək. Nəticəvilik xassəsi də alqoritmin özünün sonlu olmasıdır, yəni finish. Alqoritm yekunlaşır, nəticə son olur, qiymət alınır. Diskretlik addımın sonlusudur, yəni bir addım bitir, digəri başlayır. Nəticəvilik isə ümumi alqoritm bitir. Yəni, məsəl üçün, bankomatdan pulun çəkilməsi. Bir, məsəl üçün, deyir ki, kartı daxil et. Birinci addım bitdi. Daha sonra növbəti addıma keçir. Şifrəni daxil et. Şifrəni daxil etdin, bu addım bitdi. Gözləyirsən, kartını çıxardır. Bir addımlar bitir. Pul çıxandan sonra artıq alqoritm yekunlaşır. Nəticəvilik xassəsi də onu bildirir. Deməli, alqoritmin təsvir üsulları var. Baxıram, hansı təsvir üsullarıdır? Xətti, daha doğrusu nəqli psevdokodla, blok sxemlə və proqramlarla təsvir. Daha sonra növlərinə keçərik. Təsvir formaları nəqli dedik. Nəqli yəni insanın dediyi, məsəl üçün deyirəm ki, 2 dənə ədəd veririk. Tutaq ki, 4 və 5 ədədləri götürürəm. Həmin ədədlərin hasilinin tapılması alqoritmini verirəm. Bir deyirəm. Nəqli yəni insan tərəfindən verilən alqoritmin təsvir formasıdır. Bu daha sadə dildə desək, daha sadə dildə alqoritmin təsvir üsulu aid ediləcək bura. Sonra alqoritmik dildə proqramlaşdırma dili ilə təsvir var. Bu proqramların yazılmasına aid etmiş oluruq. Psevdokodla təsvir. Psevdokodla təsvir də istifadə edilə bilər. Psevdokodla təsvir əsasən alqoritm burada kodlar şəklində 0 və 1-lər şəklində təqdim edilmiş olacaq. Blok sxem isə blok sxemlər, yəni belə deyim, alqoritmin ən geniş yayılmış təsvir formasıdır. Bloklar sxematika şəklində alqoritmin təsvir forması olacaqdır. Burada məsəl üçün bir blokdan bir alqoritmin digər mərhələsinə məsəl üçün keçid olur və yaxud da belə deyim, ən sadə blok sxemlə təsvirdir və qəbulu blok sxemlə təsvirdən düşür. Məsəl üçün nə deməkdir bu? Bir blok qurur, blok sxem qurulur və blok sxemdə necə olur? Məsəl üçün, alqoritm başlayır. Alqoritmin başlanması üçün, elə buradan qeyd etmişəm, blok sxem. Alqoritmin başlanğıc və sonunu, məsəl üçün, belə bir dairə ilə işarə edirik blok sxemdə. Daha sonra var burada verilənlərin daxil edilməsi. Verilənləri daxil etmək üçün mən paralleloqramdan istifadə edirəm. Bu, riyaziyyatda bildiyimiz həmin bir fiqurdur. Heç paralleloqrama oxşamadı. Daha sonra, məsəl üçün, əməliyyatları, hesabları aparmaq üçün belə 4 bucaqlıdan, düz bucaqlıdan istifadə etmiş oluruq. Sonra şərt yazırıq da, mütləq şəkildə şərt olmalıdır həmin bu alqoritmin hansı hissəyə gedəcəyini bildirmək üçün. Onun üçün biz romblardan istifadə etmiş oluruq. Daha sonra, əgər alqoritm demişik ki, dövrü ola bilər də, indi növlərdə qeyd edəcəyik, yəni dövr edə bilər. Dövrü olanda dövr blokundan istifadə edilir. Dövr bloku da bizdə bu şəkildə qeyd edilir. Bu bizim dövr blokumuz olacaq. Daha sonra var bizdə çap bloku isə bu da bizdə çapı bildirmiş olacaq. Bu da çap blokunun işarəsi olacaq. Alt proqramlar var ki, ondan da bəzən istifadə edilə bilər, bəzən yox. Alt proqramları qurmaq üçün həmin bu işarədən istifadə edilmiş olur. Belədir, hətta burasında da bir xətt çəkilmiş olur. Deməli, bu belə alqoritmin təsvir formaları idi. Bir də alqoritmin növləri var. Baxıram, hansı növləri var? Xətti, budaqlanan və dövrü. Xətti alqoritmlər heç nədən asılı olmur, sadəcə ardıcıl müdaxilə olmadan bir dəfə icra edilir. Məsəl üçün, ən sadə tipik nümunə heç bir şərti yoxdur, çayın dəmlənməsi. Ən sadə nümunə budur. Elə çayı götürdük, bu çayınki təmizlədik, çayınkin içərisinə əlavə etdik, heç bir şərt yoxdur, ardıcıl şəkildə həyata keçirilmiş olur. Xətti alqoritmdir. Deməli, sadə struktur şəklində həyata keçir, belə normal, şərtsiz. Sonra gəlir növbəti olaraq budaqlanan alqoritm. Müəyyən addımlardan sonra budaqlanma yaranır, yəni şərt yaranmış olur. Mən şərt görürəmsə, bu budaqlanma alqoritmdir. Tutaq ki, deyirəm ki, imtahana az qalıb, imtahanda iştirak etməliyəm.
və deyirəm ki, bu günləri tutaq ki, deyirəm, hava yaxşı olsa mən dərs oxuyacağam. Olur da havanı bəhanə edib dərs oxumayan tələbələr olur ki, məsəl üçün hava istidir, dərs oxuya bilmirəm, hava soyuqdur, dərs oxuya bilmirəm və yaxud da necə. İndi mən məsəl üçün deyirəm ki, hava bu gün yaxşı olsa mən dərs oxuyacağam. Misal üçün özümə şərt qoydum. Və yaxud da deyirəm ki, nə deyə bilərəm? Tutaq ki, mən səhər tezdən duracağam, informatikadan filan mövzuya baxacağam, işləyəcəm. Əgər hava yaxşı olsa, yəni hava pis olsa mən durub dərs oxumayacağam ki, özümə artıq burada ikinci bir şərt qoydum. Yəni bu artıq şərtin olması bizdə budaqlanan alqoritmi vermiş olur. Budaqlanan alqoritm iki cür olur. Tam budaqlanma var, natamam budaqlanma var. Tam budaqlanma nədir? Bizdə demişdik ki, budaqlanmada şərt blokundan istifadə edilir. Deməli, məsəl üçün mən gəlirəm, buradan şərt blokunu çəkəcəm. Şərt blokunu çəkdim. Aha, çəkdik. Tam budaqlanma zamanı şərt blokuna bilirik ki, ya hə qoluna gedir, ya da yox qoluna gedir də. Şərt blokunun hər iki qolunda hesab bloku varsa, bu tam budaqlanmadır. Əgər şərt blokunun bir qolunda, məsəl üçün, həmin bu hesab bloku varsa, bu olacaq natamam budaqlanma. Deməli, tam budaqlanmada hər ikisində hesab bloku var, natamam budaqlanmada isə sadəcə bir qolda olacaq. Yəni, bunu hesablayacaq, digəri ilə bu formada gedəcək. Bir qollu gedəcək də, belə deyim, natamam budaqlanmada. Daha sonra bizdə növbəti gəlir dövrü alqoritmlər. Dövrü alqoritmlərə baxırıq. Deməli, dedim ki, dövrü alqoritmlərə keçdik. Dövrü alqoritmlər bizdə necə olacaq? Ön şərtli, son şərtli, bir də modifikasiya dövrlü. Ön şərtli nədir? Adından da göründüyü kimi şərt öndə olacaq. Şərt hesab blokundan öndə olacaq. Yəni, şərt hesab blokundan əvvəldə olacaq. Şərt hesab blokundan, məsəl üçün, şərt buradadır. Hesab bloku daha sonra olacaq burada. Hesablama üçün blok burada olacaq. Daha sonra birinci hesab bloku ola bilər. Sonra şərt bloku ola bilər. Bir də modifikasiyalı elə dövrü bloku ifadə etmiş olacaqdır. Bu da oldu bizdə alqoritmin növləri. Alqoritmin xassələri, növləri və təsvir formalarını dedikdən sonra demək olar ki, nəzəri hissə bununla yekunlaşır. İndi keçirik alqoritmdən qəbula düşmüş həmin o suallara baxmağa. Deməli, baxıram alqoritmdən qəbula hansı tip suallar düşüb, necə suallar düşüb, çox azdır, çox deyil, haradasa 30 dənə olmalıdır, 30 neçə dənə olacaq. İndiyənə kimi qəbula düşmüş suallara baxsaq. Deməli, daxil oluruq birinci sualdan başlayaq. Deməli, A və B-yə qiymət verib. Olduqda aşağıdakı alqoritmin icrasından sonra Y-in qiyməti nəyə bərabərdir? Deməli, A və B-yə qiymət verib və mən burada birinci bu alqoritmi həll etmək üçün sağ hissəyə baxıram. Deyir ki, A B-dən böyükdür. A B-dən böyükdür, hə. Deməli, hansı şərt ödənirsə, onun solundakını hesablayıram. B A-dan böyük olmadığına görə mən aşağıya baxmayacağam. Deməli, A B-dən böyükdür, bəli. Gəlirəm bura. A plus B mənə nəyi verəcək? 19 plus 12 mənə 31 ədədini qaytarmış olacaq. İkinci suala baxırıq. Alqoritmin hansı xassəsinə görə onun hər bir addımı dedim dəqiq, bir mənalı olması onun müəyyənlik xassəsi idi. Diskretlik kəsilən idi. Nə idi? Demişdik ki, biri bitib, digəri başlayırdı. Xəttilik bunun deyə bir xassəsi yoxdur. Kütləvilik bütün kütləviyə aid idi. Nəticəvilik isə alqoritmin özünün sonlu olması idi. Addımların hansı alqoritmik strukturda yazıldıqda ardıcıllıq bir dəfə yerinə yetirilir. Addımlar bir dəfə xətti alqoritmdə yerinə yetirilir. Ardıcıl addımlar heç bir şərt olmadan xətti alqoritmdə yerinə yetiriləcək. Alqoritm aşağıdakı fraqmentinin yerinə yetirilməsindən sonra A və B dəyişənlərinin qiymətini soruşur. Mənə baxıram, birinci verib A bərabərdir B, B bərabərdir, daha doğrusu A bərabərdir 5, B bərabərdir 7. A B-dən böyükdür, 5 7-dən böyükdür, yox. Deyir, əgər A B-dən böyükdürsə bunu, əks halda. Deməli, A B-dən böyük deyil də, deməli buna baxmayacam. A B-dən kiçikdir, əks hala baxacam. Əks halda deyir ki, B bərabərdir 2 vurulsun A-ya. B nəyə bərabərdir? 2 vur A neçədir? 5. 5 vur 2, 10. Deməli, B-nin qiymətini tapıram ki, 10-dur. Bizdən ilə A və B-nin qiymətini soruşur. C-ni soruşmur ki, C lazım deyil. Deməli, B bərabərdir 10-dur, A-da 5 idi. B bərabərdir 10, A bərabərdir 5 olan qalır B variantı. Deməli, növbəti suala baxırıq. 5-ci sualdır. Qeyd edir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində Y dəyişəni 14 qiymətini almışdı. Yəni, bunu deyir. Soldakı Y-im 14-ə bərabərdir. Alqoritmin yerinə yetirilməsinə qədər, yəni bu başdakı X-in qiymətini bizdən soruşur. X dəyişəninin qiyməti necə olacaq? Ya bunu yuxarıdan gedəcəm, ya da aşağıdan gedəcəm. Yuxarıdan necə gedəcəm? Deyir ki, Y bərabərdir X plus 5-dir. Burada da fikir verir, X Y-ə bərabərdir. Deməli, X da X plus 5-ə bərabərdir də, Y də X plus 5-dir. İkisi də bir-birinə bərabərdir. Deməli, gəlirəm həmin bu qiymətləri yerinə qoyuram. Y-i demişdik, sonda 14 idi. Deməli, 14 bərabər olacaq. Bu sadədir, indi buna fərqli tipi varsa,
Baxarıq burada. 14 nəyə bərabər olacaq? X y-ə bərabər idi. X-imin qiyməti nədir? Y-ə bərabər olduğu üçün y x plus 5 idisə, y də x plus 5 olduğuna görə bunları ya birbaşa yazacağım. 2x plus 10. 2x plus 10 olacaq. 2x plus 10 olacaq. 2x bərabərdir 4-ə, x də bərabərdir 2-yə. Bunu sadə riyaziyyatla hesablayanda 2x bərabərdir 14 minus 10, yəni 4-ə, x də bərabərdir 2-yə bərabər olur. Əgər belə başa düşmədisə, bəzən tələbələr qarışdırır. Belə başa düşmədisə, bunu necə hesablayırıq? Tərsinə gedəcəm. Tərsinə getmək nədir? Mən dedim axı y 14-dür. 14 bərabərdir x plus y-dir. X-i yaza bilərəm də 14 minus y. X-in yerinə 14 minus y yazıram. X bərabərdir 14 minus y deyil. Yazıram 14 minus y bərabərdir y-ə. 2y bərabər olur bu tərəfə keçirdəndə və yaxud da bunu bu tərəfə keçirdəndə. 2y 14-də y də bərabərdir 7 alıram. 7-ni də bura qoyanda 7 minus 5 mənə 2-ni verəcək. Ya yuxarıdan ya da aşağıdan gedib hesablamaq olur. Alqoritmdə Flower mətni neçə dəfə çap ediləcək deyir. Baxıram. Birinci fikir verirəmsə, başlanğıc olaraq i bərabərdir 0 verir. 10 böyük bərabərdir i-dən verir. Hə, çünki i 0-dır. Bu arada proses nə vaxta kimi davam edəcək? I məsəl üçün 10 olanda 10 ondan böyükdür. I 11 olanda 10 11-dən böyük deyil. Bilirəm ki 10 11-dən böyük deyil. Deməli onda yoxa gedəcək. Deməli i-nin 11 qiymətində yoxa gedəcək. İndi gəlirik baxırıq. Prosta deyir ki, sadəcə deyir ki, Flower mətni neçə dəfə çap ediləcək. Yəni mən buradan neçə dəfə keçəcəm. Deməli i 10 böyükdür 0-dan, hə, düşdüm aşağı. Deməli bir dəfə icra olundu. Bir dənə xətti çəkdim. Düşürəm aşağı. I bərabərdir i plus 2. 0 plus 2 mənə 2-ni verdi. Deməli 2-ni verdi bir dəfə icra olunanda. Aha. i-nin qiymətini buradan yazım ki, qarışdırmayaq. i-dir, bu da çapdır. Deməli, sonra düşürəm aşağı. i 2 oldu. 12-dən böyükdür. Hə, düşürəm aşağı. 12-dən böyükdür, düşdüm aşağı. Deməli, i neçə olacaq məndə? İkinci dəfə çapa verdi. i bərabərdir oldu neçə? 2 idi. 2 plus 2, i oldu 4. Sonra təzdən yenə çıxıram yuxarı. 14-dən böyükdür. Hə, düşürəm aşağı. Yenə çap olundu. 4 plus 2, 6. i oldu 6. Sonra yenə çıxıram yuxarı. 16-dan böyükdür. Hə, düşürəm aşağı. Yenə çap olundu. i nəyə bərabər oldu? i 8-ə bərabər oldu. Sonra yenə təzdən çıxıram. 10 böyükdür 8-dən. Hə, düşürəm aşağı. Yenə çap olundu. 8 plus 2, 10 oldu. Sonra təzdən çıxıram yenə bura. 10 ondan böyükdür. Hə, düşürəm aşağı. 6-cı dəfə çap olundu. Düşürəm aşağı. 10 plus 2, 12. Təzdən yenə qalxıram yuxarı. 10 12-dən böyükdür? Yox. Deməli çapa gedəcək. Son qiyməti. i-nin son qiyməti neçə oldu? 12. Amma bizdən soruşur ki, Flower mətni neçə dəfə çap ediləcək? Flower mətninə baxıram ki, 6 dəfə çap edilmiş olacaq. Cavab olur B variantı. Deməli, baxırıq növbəti suala, 7-ci sualdır. Alqoritmin xassəsinə aid deyil deyir. Alqoritmin hansı xassələri var idi? Dedik ki, kütləvilik xassəsi var idi, müəyyənlik var idi, nəticəvilik xassəsi var idi. Dövrü alqoritmin növü idi, xassəsi deyildi. Cavab olur B variantı. 8-ci suala baxırıq. Alqoritm fraqmentinin yerinə yetirməsi nəticəsində S-in qiymətini soruşur. S 297-dir. Düşür aşağı. S bərabərdir, yəni S-in yeni qiyməti nəyə bərabərdir? S bölünsün 3. 297-ni böləcəm 3-ə. Düşəcək 9 dəfə. 27, 2 yadda olur 99. 99 böyükdür 30-dan. Hə. Deməli, təzdən yenə bura gedəcəm. 99-u 3-ə böləcəm, olacaq 33. Aha. Düşürəm aşağı. 33 30-dan böyükdür? Hə. Yenə çıxıram yuxarı. 33-ü 3-ə böləcəm, olacaq 11. Düşürəm aşağı yenə. 11 30-dan böyükdür? Yox. Deməli, yox qoluna gedəcəm. S-in hansı qiymətində? S-in 11 qiymətində. Bu da oldu D variantı. Daha sonra baxırıq növbəti suala. Deyir ki, x-in ala biləcəyi qiymətlər aralıqda verilib və addım ilə dəyişərsə, funksiyasının qiymətlərini hesablayın. Bunu belə yadda saxlayırıq. Heç hesablamağımıza gərək yoxdur. Addım aralıq görürüksə, bu dövr alqoritmdir. Cavab olur C variantı. Deməli, 10-cu suala baxırıq. S-in qiymətini soruşur. Sonda nəyə bərabər olacaq? Bu sondakı S-i soruşur. Bu da açıq sualdır. S bərabərdir 2-dir, M bərabərdir 3-dür. M S-dən böyükdür, yəni 3 2-dən böyükdür. Bəli, 3 2-dən böyükdür. Deməli, mən hə qoluna gedəcəm. Həyə düşürəm. S bərabərdir, S-in yeni qiyməti nəyə bərabərdir? Baxıram, S üstə gələk, S vurulsun M. S vurulsun M məndə 6-dır. 6 plus S, yəni 2 oldu 8.
S-in yeni qiyməti oldu 8. M nəyə bərabərdir? M də bərabər olacaq M plus 6-ya. Yəni 3 plus 6 M də olur 9. Yenə gedirəm bura. Yəni proses M S-dən kiçik olana kimi davam edəcək. Belə baxırıq. Deməli 9 böyükdür 8-dən. Hə, düşürəm aşağı. S-in yeni qiyməti nəyə bərabər olacaq? S üstəgələk S vurulsun M. S-im neçədir? 8. Yeni qiymətə baxırıq. Artıq əvvəlki qiymətlərə baxmırıq, atırıq. Deməli S bərabərdir S plus S vurulsun M. S-i M-ə vururuq. 9 dəfə 8 72. 72 plus S yəni 8 olur necə? 80. Əvvəlki qiymətə baxmırıq. Daha sonra baxıram M bərabərdir M plus 6. M neçədir? 9. 9 plus 6 məndə 15-i verəcək. Bunu tapdım. Əvvəlki qiyməti silirəm. İndi təzədən yenə gedirəm bura. M S-dən böyükdür. 15 80-dən böyükdür. Yox. Deməli bunu verir çapa. Bizdən nəyi soruşur? S-in qiymətin. S də nəyə bərabər idi? S də 80-ə bərabər olmuş olacaq. Bu da belə. 11-ci suala baxırıq. Deyir ki, alqoritm verilən məsələnin nə idi? Həlli üçün şərtin yoxlanmasıdır. Həlli üçün tələb olunan əməliyyatlar ardıcıllığı, qayda, qanun, ardıcıllıq dedik. Bəli, həll üçün tələb olunan əməliyyatlar ardıcıllığı bizdə alqoritm olacaq. 12-ci suala baxırıq. Elə birinci sual tipdə bir sualdır. Qeyd edir ki, aşağıdakı funksiyanın qiymətinin hesablanması üçün blok sxem qurduqda məntiqi, yəni şərt blokundan ən az neçə dəfə istifadə ediləcək. Ümumiyyətlə belə deyim, bu tip məsələlərdə çox vaxt cavablar 2 olur. Niyə? İndi açıqlamasını verəcəm. Burada cavab 2-dir. Amma niyə görə? Deməli, fikir verirsə, bizdə 1 şərt, 2 şərt verir, bir də 3 dənə şərt verir. Mən gəlirəm birinci şərtimi yazmağa. Buradan gəldim, şərtimi yazıram. Şərtim nədir? X böyükdür, X böyükdür, P plus Q-dür. Buradan qeyd edirəm, P plus Q. Deməli, X P plus Q-dən böyükdürsə, həyə gedəcək, həyə. Böyük deyilsə, yoxa gedəcək də, bunu bilirik. Böyük deyilsə, yoxa gedəcək. Deməli, əgər X böyükdürsə, P plus Q-dən mənə bunu qaytaracaq, sol hissəni. Yəni, bunu hesablayacaq. X kvadratı bunu. X kvadratı üstəgələk PQX belə qaytaracaq. Amma fikir verirəmsə, məndə axı ikinci şərt də var. Yəni, mən ikinci şərti mütləq şəkildə yoxlamalıyam. Deməli, X P plus Q-dən böyükdürsə bunu. Böyük deyilsə, ikinci şərtə, yoxda ikinci şərtə baxıram. İkinci şərtim nədir? X kiçikdir P plus Q-dən. Yazıram. P plus Q-dən. Aha, bir hə ola bilər, bir də yox ola bilər. Hədirsə demişik ki, hədirsə sol hissəsini qaytaracaq, yəni P plus bunu qaytaracaq, elə güman edək. Yox olsa, artıq üçüncü şərti yoxlamağıma gərək yoxdur. Niyə görə? Çünki bu da deyilsə, cavab avtomatik olaraq sol hissəni qaytaracaq. Şərt blokunu yazmağıma gərək yoxdur. Bu da nəticə olaraq mənə 1-i qaytaracaq. Elə bizdən də deyir ki, bu məsələnin həll alqoritmdə şərt blokundan, yəni ROM-dan neçə dəfə istifadə ediləcək? 2 dəfə istifadə ediləcək. Çünki dedik, bunu yoxladıqsa, əgər hər ikisi də deyilsə, artıq budur da şərt. Bunu yazmıram, çünki birbaşa nəticəsini verəcək. Ona görə cavab olacaq həmin bu 2. Yəni 2 hardan gəlir açıqlamasında qeyd etmiş oldum. Daha sonra gəlirik növbəti. Daha bu sualı görəndə birbaşa 2-yə qaçmayaq. Sadəcə məsələni ola bilər ki, başqa şərtlər də ola bilər. Ona görə diqqətlə baxmaq lazımdır. Alqoritmi adlandırmaq olar nəyi? Elə bayaqları misal çəkmişdim. Bankomatdan pulun götürülməsi təlimatını, bəli, ardıcıllıq idi, qayda qanun idi, alqoritmi adlandırmaq olar. 14 tipli bir qəbula sual yenə düşüb, fikir veririksə, yenə deyir, alqoritmin yerinə yetirməsi nəticəsində Y dəyişəni, yəni bu 18 qiymətini almışdı. Alqoritmin yerinə yetirilməsinə qədər başdakı X-i soruşur. Gəlin ikinci üsulla həll edək. Əslində birinci üsulda biraz X Y-ə bərabər idi. Burada elə deyil. İndi nə edirik? Y-imiz nəyə bərabərdir? X plus 3-ə. Y-imin həmin bu qiymətini mən gətirib burada yerinə qoya bilərəm də. Deməli, X nəyə bərabər olacaq? X bərabər olacaq 2 vurulsun Y-in qiyməti. Yəni 2 vurulsun X plus 3. Birbaşa yazacağım 2X plus 6. 2X plus 6. X-in qiymətini yazdım. Daha sonra düşürəm aşağı. Aşağıya baxıram. Y-imin qiymətini verib də məndə 18. Gəlin yazaq elə bura. Bu X-in qiyməti idi. Niyə görə belə yazacağım? Çünki baxırıq X plus Y-dir. Y-imin qiyməti 18-dir. Deməli, 18 bərabər olacaq X, bu X-in qiymətidir. X plus Y. Y-im nəyə bərabərdir? Y-im də X plus 3-ə bərabərdir. Başda qeyd etmişik. X plus 3. Buradan da X-in qiymətini tapırıq. Bizdən X-i soruşur. Deməli, bu da bərabər olacaq 18 çıxılsın 9. 9 bərabərdir 3X-a, X də bərabərdir 3-ə. Cavab olur A variantı.
Deməli, 15-ci suala baxırıq. Block skem verilmiş alqoritmə əsasən S-in çapa veriləcək qiymətini soruşur. Deməli, A və B-yə qiymət verib, 5 4-dən böyükdür. Deməli, hə qoluna gedəcək. Deməli, gəlirik, bu ilə birbaşa çapa gedəcək. Hər hansısa bir dövr yoxdur. A bərabərdir A plus 1 olur. A neçədir? 5. 5 plus 1 oldu 6. S nəyə bərabərdir? A vurulsun B-yə. A-nı tapmışam da 6-dır. Əvvəlki qiymətini artıq atırıq, bizə lazım deyil. B-də qiyməti 4 idi. 6 vurulsun 4, mənə 24-ü qaytaracaq. Cavab olur 24. Bu açıq idi, qapalı idi, heç bilmirəm. Bir dənə baxaq görək. Böyük ehtimal açıq sual. Bəli. Alqoritmin sonlu addımlardan ibarət olması və nəticə ilə sona çatması alqoritmin hansı xassəsinə aid edilir? Alqoritmin bu kütləvilik deyil. Yeganəlik deyə bir xassə qeyd etməmişik. Dövrlülük xassəsi yoxdur, şərtlilik xassəsi də yoxdur. Deməli, fikir verirsə, addımların sonlu olması və sona çatması. Nəticə ilə sona çatması. Alqoritm sona çatırsa, bu bizdə nəticəvilik xassəsi olacaq. Alqoritm fraqmentinin yerinə yetirilməsindən sonra deyir. Gəlin 17-ni aşağı düşürdək, birlikdə baxaq. Aha, alqoritm fraqmentinin yerinə yetirilməsindən sonra A dəyişəninin qiymətini soruşur. Baxaq görək. A bərabərdir 3-dür, B bərabərdir 1-dir. B 5-ə bərabərdir? Yox, düşürəm aşağı. Deməli, proses B-nin 5-ə bərabər olduğu hala kimi davam edəcək. Bu da çapı soruşur, çapdakı qiymətini soruşacaq A-nı. Çapı belə çəkməli idi, hə, olsun. Deməli, indi fikir verirəmsə, düşürəm aşağı. B nəyə bərabər olur? B-nin yeni qiyməti. B plus 1, yəni 2. A da bərabər olacaq, A vurulsun 2, yəni 6. Sonra təzədən yenə çıxıram. B 5-ə bərabərdir? Yox. B bərabərdir B plus 1, yəni 2 plus 1 oldu 3. Əvvəlki qiyməti lazım deyil. A bərabərdir A vurulsun 2. A neçəydir? 6. 6 vurulsun 2 mənə 12-ni verəcək. Daha sonra təzədən yenə çıxıram. B 5-ə bərabərdir? Yox. 3 plus 1 olacaq 4. Çünki B bərabərdir B plus 1-dir. A bərabərdir A vurulsun 2, yəni 12 vur 2, 24. Bunu da tapdıq. Təzədən yenə gedirəm. B 5-ə bərabərdir? Yox. Düşürəm aşağı. B bərabərdir B plus 1, yəni 4 plus 1 mənə 5-i qaytaracaq. A bərabərdir A vur 2, yəni 24 vur 2 mənə 48 ədədini qaytaracaq. Sonra indi artıq təzədən gedirəm bura. B 5-ə bərabərdir. Bəli. B 5-ə bərabərdirsə A-nın qiymətini çapa vuracaq. A neçədir? 48. Elə A-nın qiymətini soruşur, cavab olur 48. Bu oldu 17-ci sual. Deməli, baxırıq növbəti suala, 18-ci suala. Bayaqları dedim, kompüterdə məsələnin həll alqoritmi. Bu, məsəl üçün, ardıcıl olaraq növbəti illərdə belə düşüb. Kompüterdə həll alqoritminə aid olmayanları, digərində isə aid olanları soruşur. Deməli, məsələnin həll alqoritmi nə idi? Birinci məsələni qoyurduq. Bu aid idi. 4-ü variantlardan çıxıram. Bizdə aid olmayanı soruşur. Məsələni qoyandan sonra analiz və tədqiq edirdik. Baxıram burada, testləşmə nəticələrin təhlilə verilməsi, nəticələrin analizi və tədqiqi. Aha, birinci məsələni qoyurdum. Məsələnin analizi və tədqiqi idi. Bu, belə bir şey məsəl üçün görmürəm. Sonra gəlirəm, alqoritmin qurulması. Alqoritmin təsvir üsulunun seçilməsi qeyd etməmişik. Alqoritmin təsvir üsulu bura aid deyil. Elə bunu seçəcəm. Təsvir üsulunu qeyd etməmişik. Təsvir üsulunun seçilməsini. Baxırıq, birinci məsələni qoyuruq. Aha, məsələni qoyulandan sonra analiz və tədqiq edirik. Məsələni analiz və tədqiq edəndən sonra həll alqoritmini hazırlayırıq. Alqoritmi hazırlayandan sonra proqramı qururuq. Burada proqramın seçilməsi bura aid deyil. Proqramlaşdırma dilinin seçilməsi bura aid deyil. Testləşmə və sazlanma qeyd edir. Bəli, testləyib sazlayırıq. Bu aiddir. 3-ü çıxırıq variantlardan. Sonra nəticələrin analizi və tədqiqi. Bu aiddir. Bunu da çıxıram variantlardan. 5, 6, bir də 2 qalacaq variantlarda. Fikir veririk, nəticələrin təhvil verilməsi deyil. Nəticələrin analizi və tədqiqidir. Nəticələrin təhvil verilməsi deyə biz kompüterdə məsələnin həll alqoritmini qeyd etməmişik. Cavab olur 2, 5, 6 ilə qapalı tipli sual idi. Deməli, 19-a baxıraq, aiddir deyir. Aiddir nədir? Birinci məsələnin qoyuluşu və analizi, aha, qeyd etdik. Məsələni qoyandan sonra analiz eləyirdik. Analiz eləyəndən sonra nə edirdik? İlkin alqoritmin qurulması idi. Baxırıq, alqoritmin blok sxem formasında təsviri qeyd etməmişik. Proqramlaşma önündə proqramın test olunmasını da qeyd etməmişik. Proqramdan sonra test edirdik. Sonra proqramın tərtibatı bəli aid idi. Alqoritmi qurandan sonra proqramı tərtib edirdik. Sonra proqramı tərtib edəndən sonra proqramın sazlanması və testlənməsi, yoxlanılması idi. Bir də nəticələrin analizi və tədqiqi. Bu da aiddir. Deməli, məsələni qoyduq, testlədik, sazladıq. Daha doğrusu, məsələnin qoyuluşu və analizi, alqoritmi qurduq, düzdür, alqoritmi verməyib.
alqoritmə uyğun olaraq proqramı tərtib edirdik. Sonra proqramı yoxlayırdıq. Kompüterin sazlanması deyirik bu. Kompüterin sazlanması yox, proqramın yoxlanılmasıdır bu. Kompüterin sazlanması deyil. Proqramı yoxlayırdıq, proqramı sazlayırdıq. Proqramı sazlayandan sonra da nəticələrin analizi və tədqiqi. Cavab olur 2, 4, 6. Açıq tipli sual idi bu. Daha sonra baxırıq növbəti blok sxem verilmiş alqoritmə əsasən S-in veriləcək qiymətini tapın deyir. Bunun böyük ehtimal blok sxemi böyükdür deyə belə düşür. Deməli 20-ci sualda blok sxemdə S-in qiymətini soruşur bizdən. S-in qiyməti nədir? Bu sonda açıq tipli sualdır. Deməli A-nı verib, B-ni verib. A deyir ki, B-dən böyükdür. A B-dən böyükdür? Yox. Gedirəm yox qoluna. B bərabərdir B plus 1-ə. Yəni 7 idi plus 1 oldu 8. S də bərabərdir A plus B-yə. A neçədir? A 5-dir. 5 plus 8 bizə 13-ü qaytaracaq. Bu çox sadə idi. Bu tiplə elə qəbula düşüb. Deməli, indi baxırıq növbəti sual. 21-ci suala baxırıq. 21-ci sualda S-in hansı qiymətində çap olunacaq? Bu yuxarıdır. Yox, bu S yuxarıdır. Deməli, bu S yuxarı gedəcək. Buna baxarıq. Buradan isə qarışıqlıq olub. Deməli, deyir ki, n bərabərdir 5-dir. N-i 5 verib. Daha sonra deyir ki, x bərabərdir 2-dir. Deməli, n-imiz 5-dir, x-imiz 2-dir. Bunu qeyd edib. Və deyir ki, sondakı S1-in qiyməti nəyə bərabər olacaq? S1. Buradan yazım ki, indi biraz aşağı çəkəcəm ki, bilək nəyi soruşur, başqa bir şey tapmayaq. Deməli, S1-in soruşur qiyməti. İndi gəlirəm birinci, daxil oluram, nəyə baxırıq? Deməli, n-i verib 5, x-i verib 2. S1 0-da, S2 1-dir, i bərabərdir 1-dir. Deməli, n böyükdür i-dən. N-im neçədir? 5. 5 böyük bərabərdir i-dən? Hə. Deməli, n 5-dir, i də bərabərdir 1-dir. Buradan yazdım i-nin qiymətini, hər dəfə dəyişəndə qeyd edərik. Böyük ehtimal dəyişəcək. i də bərabərdir 1-dir. Bəli, 5 böyükdür 1-dən. Düşürəm aşağı. X-in yeni qiymətini tapıram. X bərabərdir, x vurulsun mənfi 1. X-in neçədir? 2. 2 vurulsun mənfi 1 olacaq mənfi 2. Üstəgilə 5. X-in yeni qiyməti oldu 3. Buradan qeyd edirəm. Daha sonra düşürük aşağı. X 0 böyükdür x-dan. X-im neçədir? 3. 0 x-dan böyükdür? Yox. Bura gəlirəm. Deməli, S1 bərabərdir S1 plus x-dir. S1-imin qiyməti neçə idi məndə? S1-imin qiyməti məndə 0-dır. S1 plus x, x-im da məndə 3 idi. 3 plus 0 mənə 3-ü verəcək. Deməli, S1-imin qiyməti oldu 3. Birinci tapıram, birinci S1-imin qiyməti 3-dür. Daha sonra düşürəm aşağı. Nə deyir? I bərabərdir I plus 1. I məndə 1 idi də. 1 plus 1 oldu 2. S2 nəyə bərabərdir? S2 1 idi. Deməli, S2-min də qiyməti bərabər olacaq S1 plus S2-yə. S1-imiz 3 idi, S2-miz də 1 idi. 2 plus, daha doğrusu, bəli, S2-miz 1 idi, S1-imiz 3 idi. 3 plus 1 oldu məndə 4-ə. İndi baxırıq, növbətdə hara gedirik? Növbəti təzdən yenə gəlirik bura. Ta ki n-i'dən böyük, kiçik olana kimi, n-i'dən kiçik olana kimi davam edəcək. N-imiz 5 idi, başda qeyd etmişdik. 5 böyükdür 2-dən, hə, düşürəm aşağı. X bərabərdir, x vurulsun mənfi 1. X-im neçədir? 3. 3 vurulsun mənfi 1 oldu, mənfi 3 plus 5, 2. X-imin yenidən qiyməti oldu 2. Sonra yenə deyir, 0 böyükdür x-dan. Bəli, yox, böyük deyil, yoxa gəlirik. S1 nəyə bərabərdir? S1-im 3 idi, 3 plus x-imiz 2 idi, oldu 5. Daha sonra yenə düşürəm aşağı. I bərabərdir I plus 1. 2 idi, 2 plus 1 oldu 3. S2 də bərabərdir S1 plus S2-yə. S1-im 5-dir, S2-im də 4-dür. 5 plus 4 mənə 9-u verdi. Daha sonra təzdən yenə qayıtdım. 5 böyükdür 3-dən. Hə, düşürəm aşağı. X bərabərdir, x vurulsun. X-im neçədir? 2. Mənfi 2 plus 5 yenə 3 oldu. Bu ilə eyni qiyməti təkrarlayır. X onsuz da bizə lazım deyil. 0 böyükdür x-dan. Yox, düşürəm aşağı. S1 plus S1x. S1 nəyə bərabərdir? S1 plus x-a. S1-im 5 idi. 5 plus 3 məndə 8-i qaytaracaq. Daha sonra düşürəm. I 3 idi, oldu 4 plus 1. S2 də nəyə bərabərdir? S1 plus S2-yə. S1-im 8-dir, S2-im 9-dur. 8 plus 9 mənə 17-ni verəcək. S2 də deməli bərabər olur 17-yə. Buradan qeyd edirəm. Sonra təzdən yenə gedirəm. N böyükdür i-dən. Hə, düşürəm aşağı. N-im neçədir? N-im məndə 5-dir. 5 4-dən böyükdür. Hə, düşürəm aşağı. X bərabərdir. X vurulsun mənfi i. X-im neçədir? 3, mənfi 3 plus 5, 2. Sonra yenə düşürəm aşağı. 0 böyükdür x-dən. Yox, düşürəm aşağı.
S1 plus x, S1 nəyə bərabərdir? S1 8 idi, plus 2 oldu 10. Sonra yenə düşürəm aşağı, i bərabərdir 4 plus 1, 5 oldu. S2 də bərabərdir S1 plus S2-yə. S1-im 10-dur, S2-im 17-dir. Oldu 27. Bunu tapdıq. Yenə çıxırıq yuxarı. N neçə idi? 5. 5 5-dən böyük bərabərdir. Bəli. 6 olanda dayanacaq. Düşürəm aşağı. X bərabərdir olacaq. Mənfi 2 olacaq 3. X-imin qiyməti oldu 3. S1 nəyə bərabərdir? Bəli, 0 böyükdür X-dan. Yox, düşür aşağı. S1 bərabərdir S1 plus X-a. S1-im 10 idi. 10 plus 3 oldu. S1-in qiyməti 13. I də bərabərdir I plus 1-ə. 5 idi, oldu 6. S2 də bərabərdir. Əslində S2-ni tapmağımıza gərək yoxdur. Çünki bizdən S1-in qiymətini soruşurdu. S2 də bərabərdir S1 plus S2. Yəni 27 plus 13 mənə 40-ı qaytaracaq. Deməli, indi bizdən soruşurdu. Çünki niyə? Təzədən yenə mən bura gəldim. N neçədir? 5. 5 6-dan böyükdür? Yox. Deməli, S1-in qiyməti çapa veriləcək. S1-in də qiyməti nə almışdım? S1 13-ə bərabərdir. Cavab olacaq 13. Bu açıq sualdır. Maraqlıdır. Biraz uzun gedir, amma maraqlı sualdır. Deməli, baxırıq növbəti suala. Növbəti sualımız nədir? Növbəti sual da yenə açıq sual deyil, qapalıdır. Deməli, qeyd edir ki, alqoritm icrasından sonra S-in qiyməti, o sualdan sonra bu daha rahat gələcək bizə. Deməli, S bərabərdir 128-i 2-yə bölürük, olur neçə? 64. 64 böyükdür 30-dan. Hə, çıxırım yuxarı. 64-ü bölürəm 2-yə. Yəni, ta ki S-in qiyməti 30-dan kiçik olana kimi. 64-ü 2-yə böləcəm 32. 32 30-dan böyükdür? Bəli. Gedirəm yenə həyə. 32-ni 2-yə bölürəm 16. 16 30-dan böyükdür? Yox. Deməli, 16-nı çapa vermiş olacaq. 23-cü suala baxırıq. Yenə bir açıq sualdır burada. A-ya B-yə qiymət verib. Deyir ki, A fərqlidir B-dən. Bəli, eyni, bərabər deyil, fərqlidir. Düşürəm hə qoluna. Deməli, B neçədir? 100. 100 150-dən böyükdür? Yox. Deməli, yox qoluna gələcəm. A-nın yeni qiyməti nəyə bərabər olacaq? A minus B-yə. A neçədir? 150 minus 100 oldu 50. A-nın yeni qiyməti oldu 50. Sonra təzədən yenə qayıdıram. A fərqlidir B-dən. A 50-dir. 50 100-dən bəli, fərqlidir. Düşdüm aşağı. B böyükdür A-dan. B neçədir? 100. 100 böyükdür. Bəli, 100 A-dan böyükdür. Bu dəfə hə qoluna gələcəm. B də bərabərdir. B minus A. B neçədir? 100. 100 minus 50 mənə 50-ni verəcək. Aha, deməli təzədən yenə qayıdıram. A fərqlidir B-dən? Yox. A B-yə bərabərdir. Ona görə yox qoluna gedəcək A-nın qiyməti, həmçinin B-nin qiyməti hər ikisi də 50-yə bərabər olmuş olacaq. Çətin görsənir, amma rahat bir sual idi. Deməli, baxsaq, A və B deyir ki, tam ədədlərdir. A və B aralığında tam ədədləri çap edən alqoritmin düzgün işləməsi üçün həmin bu sual işarəsinin əvəzinə hansı şərt verilməlidir deyir. İlk olaraq A və B-yə qiymət verir. A və B-yə, məsəl üçün, müəyyən bir aralıqdan tutaq ki, qiymət verməliyik. Hər hansısa bir qiymət vermiş olacaq. Fikir veririksə, burada, məsəl üçün, tutaq ki, yazıram. A böyükdür, tutaq ki, B yazacağım və yaxud da başqa bir şərt də yaza bilərəm. Fərqi yoxdur. İndi bizdə burada hansı şərtlər var? A böyükdür B. Aha, şərti də var. Deməli, buradan qeyd edirəm. Prosesə fikir veririksə, şərt yoxlanılır. Yox qoluna gedəndə A çap olunur və A-nın qiyməti hər dəfə bir vahid artır. Yenidən şərtə qayıtmış olur. Hə qolunda isə A çapa vermiş olacaqdır. Proses bu şəkildə davam etmiş olur. Yəni, biz məntiqlə baxa bilərik ki, yox qolunda A-nın hər dəfə qiyməti, deməli, bir vahid artmış olacaq. Yəni, proses A, B-yə çatana kimi davam etməlidir. Proses A, B-yə çatana kimi davam etməlidir. Yəni, A, B-yə bərabər olanda proses son dəfə çap olunmuş olacaqdır. İndi belə deyək, əgər belə deyim, A, B-dən fərqli olarsa, variantları yoxlasaq, bu sonsuz dövr yarana bilər. İndi baxırıq ki, bizdə dövr yekunlaşmalıdır nəticə olaraq. Və yaxud da A, B-dən kiçik olduğu hal var. A, B-dən kiçik olduğu hal varsa, bu dövrün dayanma şərtidir. Dövr harda dayanacaq? Dövrün dayanma şərtidir, amma sonlandırmaq deyil də, yəni nəticənin çapa verilməsi deyil. Bu dövrün dayanmasını bildirir. Amma burada mən məsəl üçün A böyük bərabərdir B şərti var. A böyük bərabərdir şərti isə A, B-yə çatanda və keçəndə. A, B-yə bərabər olanda, həmçinin A, B-dən böyük olanda dövr dayanmış olacaq. Deməli, burada fikir verirsə, həmçinin də belə yadda saxlaya bilərsiniz. Bu tip məsələlərdə, aralıqla verilən məsələlərdə, həmçinin də baxıram ki, burada əgər A-nın artma qiyməti varsa, burada hər dəfə
Bu prosesdə dayanma şərti olaraq A böyük bərabərdir B şərti götürülür. Yəni həm A-nın B-yə bərabər olduğu, həmçinin də A-nın B-dən böyük olduğu. Bu da hardan irəli gəlir? Fikir verirsə A hər dəfə artır. Normalda A-ya B-yə qiymət verir də, amma burada A-nı artırır. Deməli, şərt A-nın böyük olması ilə bağlıdır. Həm A-nın B-yə bərabər olması, həmçinin də A-nın B-dən böyük olması şərti. Ona görə cavab olacaq C variantı. Aralıq gördüksə, burada artım gördüksə cavabı A böyükdür B şəklində götürə bilərsiniz. Deməli, 25-ci suala baxırıq. Alqoritm fraqmentinin yerinə yetirilməsi nəticəsində S dəyişəninin qiyməti nəyə bərabər olacaq deyir. Burada fikir veririksə, A-ya qiymət verib, B-yə qiymət verib, bir də B-yə növbəti qiymət verib. B-nin növbəti qiyməti nəyə bərabər olacaq? B çıxılsın, yəni 30 çıxılsın, nəyə? 2 vurulsun A-ya. 2 vurulsun A neçədir? 14. 2 vur 14, 28. Deməli, B-nin yeni qiyməti nə olacaq? 30 çıxılsın 28, 2. İndi baxıram, əgər B böyükdür A-dan. B neçədir? 2. 2 böyükdür 14-dən? Yox. Deməli, buna baxmayacağam. Böyük deyil axı, əks hala baxacağam. Əks halda C-ni deyir. Bizdən elə C-ni soruşur. C nəyə bərabərdir? A üstəgilək. A neçədir? 14. 14 plus nəyə? 2 vurulsun B-yə. B-nin yeni qiyməti neçə ilə? 2. 2 vurulsun 2, 4. 14 plus 4 mənə 18 qiymətini çıxaracaq. Cavab oldu Y variantı. 26-cı suala baxırıq. 26 əslində burada nəsə sürüşmə var. Doğru mülahisələr bura aid deyil. Bircə dəqiqə. Aha, deməli 26-cı suala baxa bilərik. Qeyd edir ki, alqoritmi təşkil edən bloklar bir-birləri ilə yalnız şaquli. Xeyr, yanlışdır. Həm üfüqi, həm də şaquli xətlərlə birləşdirilə bilər. Bu doğru, daha doğrusu yanlışdır, doğrunu soruşur. Biri variantlardan çıxıram. Biri çıxdım variantlardan. Həm üfüqi, həm də şaquli. Yəni sadəcə biz soldan, sağdan, yuxarıdan, aşağıdan doğru xətlər çəkə bilirik. Bu yanlışdır. Dövrlərin sayı qeyd edir ki, məlum olduqda modifikasiyalı dövrlü strukturlara uyğundur. Bəli, biz demişdik ki, dövrün sayı əvvəlcədən bəllidirsə, bu modifikasiyalı dövr idi. Bu doğrudur. 2 doğru olacaq. Lap bunu da bilmirsinizsə, məsəl üçün burada deyir ki, alqoritmdəki addımlar sonsuz sayda olmalıdır. Alqoritm sonda olmalıdır, yekunlaşmalıdır. Məsəl üçün 6-nı da çıxıram. 6-nı çıxdım. Mən burada nələri çıxmışam? Burada biraz aləm dəyib bir-birinə. Deməli, 1 demişdik ki, yanlışdır. 1 yanlışdır, 6 da yanlışdır. 1 ilə 6-nı məncə bilməyən olmaz. 1 ilə 6-nı variantlardan çıxıram. 1 ilə 6-nı variantlardan çıxanda cavab qalır Y variantı. Gəlin digərlərinə də baxaq. Deyir ki, psevdokodda formal dillərə xas olan əmrlərin yazılışı üçün ciddi sintaksis qaydalar yoxdur deyir. Psevdokod bəli doğrudur. Sərbəst yazılır. Ciddi sintaksis qaydalar olmur burada. Budaqlanma üçün bəli. Əgər və yaxud da nə qədər ki, əmrlərdən istifadə edilir. Budaqlanma üçün sadəcə əgərdən istifadə edirik, if-dən istifadə edirik. Nə qədər ki, biz əmrindən istifadə etmirik budaqlanmada. Ona görə bunu 4-ü də məncə hamı bilir. 4-ü variantlardan çıxanda elə 2 variant qalırdı məsəl üçün. Blok sxem alqoritmin təsvir üsullarından biridir. Bəli, bu da doğrudur. Alqoritmdəki addımlar sonsuz sayda olmalıdır. Bu da yanlış idi. Cavab olur Y variantı. 27-ci suala baxaq. Bunu bir dənə o tərəfə keçirdək ki, tam baxa bilək. Deməli, 27-ci sualda variantların yerini düzəltdim. Hərəsi bir tərəfdə idi. İndi deməli, 27-ci suala baxırıq. Qeyd edir ki, 1-dən 5-ədək olan tam ədədləri daxil edən, çap edən alqoritmin blok sxemini müəyyəndir. Fikir verirsə, deyir ki, 1 və 5 ədədləri daxil olmaqla çap edən deyir. Gəlin baxaq. Deməli, birinci varianta baxıram. Fikir verir, başlanğıc olaraq A bərabərdir 1 qiyməti verir, düşür aşağı. 5 böyükdür 1-dən. 5 1-dən böyükdür də hə. Deməli, gələcəm hə qoluna. A bərabərdir A plus 1. A bərabərdir 2 olur. Deməli, A-nın 2 qiymətini çapa verir. A-nın 1 qiymətini çapa vermir ki, bizdə deyir ki, 1-dən 5 də daxil olmaqla tam ədədləri çap edən alqoritm deyir. Ona görə A variantı yanlışdır. Daha sonra baxıram B variantına. B variantı buradır. Sadəcə variantlar yenə bura düşüb. Deməli, fikir verir A bərabərdir 1-dir. Düşürəm aşağı. Aha, deməli, A-nın 1 qiymətini çapa verdim. Düşdü aşağı. A bərabərdir A plus 1. Yəni A 2 oldu. 5 2-dən böyükdür. Hə. Hə qoluna getdim, dayandı. Ümumiyyətlə bu proses dayandı. Sadəcə A-nın hansı qiymətini? A-nın sadəcə 1 qiymətini çapa vermiş olacaq. Bizdə amma deyir ki, 1-dən 5-ədək bütün qiymətləri çap etsin. Deməli, sonra C variantına baxıram. C variantında yenə deyir A bərabərdir 1-ə, düşürəm aşağı. 5 böyükdür 1-dən. Hə. Gəldim, düşdü bura. Deməli, 1 qiymətini çapa verdim. Sonra yenə gəldik. A bərabərdir A plus 1. A bərabərdir 2 oldu. Çıxdım bura. 5 böyükdür 2-dən. Hə. Deməli, düşdüm. Deməli, 2 qiymətini çapa verdim.
Sonra yenə düşürəm aşağı. A bərabərdir A plus 1. A 2 idi, plus 1 3 oldu. Təzədən yenə qalxdım. 5 3-dən böyükdür. Hə, düşdüm. Deməli 3 qiymətini çapa verdi. Daha sonra yenə düşürəm. 3 plus 1 oldu 4. Gəlirəm, qalxıram yuxarı. 5 4-dən böyükdür. Hə, gedirəm bura. 4 qiymətini çapa verdi. Sonra 4 plus 1 oldu 5. Çıxıram yuxarı. 5 5-dən böyükdür. Yox. Getdi bu tərəfə. Deməli, bu sadəcə 1, 2, 3, 4 qiymətlərini çapa verdi. Amma bizdə deyir ki, 1-dən 5 də daxil olmaqla qiymətləri çapa versin. A, B, C variantları çıxdı. Baxırıq D variantına. A bərabərdir 1-dir. Deməli, 1 qiymətini çapa verdi. A bərabərdir A plus 1. 1 plus 1 məndə 2-ni verdi. Düşürəm aşağı. 5 2-dən böyükdür. Hə, bu da birbaşa bitdi. Elə doğru cavab olacaq Y variantı. Gəlin, həqiqətən də Y variantına baxsam. Deməli, A bərabərdir 1-dir. Düşür aşağı. A-nın 1 qiymətini çapa verdi. Sonra A bərabərdir A plus 1. A neçə idi? 1 idi. Plus 1 oldu 2. Düşürəm aşağı. 2 5-dən böyükdür. Yox. Çıxdım yuxarı. Deməli, A 2-dir də hal-hazırda. Düşürəm, A-nın 2 qiymətini çapa verdi. 2 plus 1 oldu 3. 3 5-dən böyükdür. Yox. Deməli, çıxacam təzədən yuxarı. Yenə A-nın 3 qiymətini çapa verəcək. Düşürəm aşağı. A bərabərdir A plus 1. Yenə A oldu 4. 4 5-dən böyükdür. Yox. Çıxıram yuxarı. 4 qiymətini çapa vermiş olacaq. Düşürəm aşağı. 4 plus 1 5. 5 5-dən böyükdür. Yox. Çıxıram yuxarı. A-nın 5 qiymətini çapa verəcək. Düşsəm aşağı. 5 plus 1 6. 6 böyükdür 5-dən. Hə, dövrüm yekunlaşmış olacaq. Deməli, bizdən elə soruşur ki, 1-dən də 5-ə daxil olmaqla bütün ədədləri çapa versin. Bəli, bütün ədədləri çapa verdi. Dövrüm 6 qiyməti alanda yekunlaşmış olur. Doğru cavab olur. Burada Y variantı olmalıdır. Doğru cavab olur. Y variantı. Deməli, alqoritmlə bağlı həm nəzəri hissəsini, həm də test hissəsini, qəbula düşmüş sualların izahına baxmış olduq. Əslində çətin tipli deməyərdim. Biraz bu blok sxemlə bağlı olanlar biraz son illərdə baxırıq ki, düşündürücü düşür. Yəni belə baxanda indi yə kimi baxdıqlarımızdan bir burada biraz çətinlik çəkərdiniz. Burada sadəcə addım aralıq gördüksə və həmçinin də böyük üstə gələn bir şərti gördüksə, böyük bərabərdir götürürdük şərti. Bir də budur ki, bu düşündürücüdür, amma diqqətlə baxanda görürük ki, heç də çətin deyil. Ümid edirəm ki, video izahı hər birinizə aydın olmuşdur. İnşallah qəbula qədər bütün mövzuların izahında görüşənədək hər birinizə uğurlar əziz tələbələr.